Mürsula da hardan güllə dəymişdi, atam elə oradan gülləni atmışdı ki, bilinsin ki, yəni bu həmən Mürsulun qisasına görə. Mir Yusifin qisası. Orucov Mir Yusif Kərəmoğlu Laçın rayon Fərraş kəndində kəndçi ailəsində anadan olmuşdur. Cəsarətinə və qonaqpərvərliyinə görə Qarabağda sayılıb seçilən insanlardan olan Mir Yusifin doğulduğu Laçın rayon Fərraş kəndi Xan kəndinə ən yaxın məsafədə yerləşən kəndlərdən biriydi. Elə bu səbəbdən də Orucov Mir Yusif Kərəmoğlunu Xan kəndi və ətraf rayonlarda yaşayan ermənilər daha yaxşı tanıyırdılar. Eyni zamanda hər kəs bilirdi ki, ətraf kəndlərin mühafizə olunması, erməni hiyləgərliyinin qarşısına alınmasında Mir Yusifin müstəsna rolu olmuşdur. Qarabağda Azərbaycanlılar ilə ermənilər arasında gərginliyin başladığı ərəfədə 1989-cu il 4 avqust tarixində keçmiş əskəran, İndiki Xocalı rayon inzibati ərazisinə daxil olan Badara və Meşəli kəndlərinin ərazisinin birləşdiyi yerdə erməni hiyləgərliyi nəticəsində pusquya düşərək Kərəmoğlu Mir Yusif güllələnmişdir və tibbi yardım göstərilməməsi nəticəsində 6 avqust 1989-cu il tarixində Xan kəndi şəhər xəstəxanasında dünyasını dəyişmişdir. Mir Yusifin əmsi oğlu olan müsahibimiz Novruzov İbrahim Məlikoğlu bildirir ki, onun ölümü ilə barışmayan yaxınları onun qisasını almaq üçün plan hazırlayırdılar. Əmsi oğlanları 68 yaşlı Məlik, Əli, Səfərəli və dostu tapdıq, Mir Yusifin 40 mərasiminə qədər qisasının alınması məqsədi ilə yola çıxırlar. Keçmiş əskəran, indiki Xocalı rayon Badara kəndində yaşayan erməni qruplaşmasına başçılıq edən Robert adlı ermənini elə Badara kəndinin ərazisində güllələyərək Mir Yusifin qisasını alırlar. Bundan sonra Orucov Mir Yusifin övladları hərbiçi olmağa qərar verirlər. Ailənin böyük övladı Orucov Kərəm Mir Yusifoğlu Rusiyada hərbiçi kimi ali təhsil alıb, bir müddət orada hərbiçi kimi işləyir. Azərbaycan Respublikasının ərazi bütövlüyünün mühafizəsinin müdafiəsinə qalxaraq, Laçın rayon uğrunda gedən döyüşlərdə ağır yaralanmış və qazi kimi təxlis olunmuşdur. Ailənin ikinci övladı leytenant, şəhid Orucov Rafiq Mir Yusif oğlu Cəbrail rayon Cocuq Mərcanlı kəndinin müdafiəsi uğrunda 24 nəfər şəxsi heyət ilə döyüşərək, qəhrəmancasına şəhid olmuşdur. Ailənin üçüncü övladı Orucov Tofiq Mir Yusifoğlu Cəmşid Naxçıvanski adına hərbi liseyi bitirmiş və 44 günlük vətən müharibəsinin ilk günlərindən döyüşlərə qatılmışdır. Döyüşlərdə göstərdiyi şücaətə görə Polkovnik Tofiq Orucov Kəlbəcərin azadlığı və vətən uğrunda medalları ilə təltif olunmuşdur. Vətən uğrunda canını fəda edən övladların şəhid atası Orucov Mir Yusifin qisası hekayəsini Əmsi oğlu Novruzov İbrahim Məlikoğlunun dilindən eşidək. Hörmətli Media TV izləyiciləri, bugünkü sujetimiz Mir Yusifin qisası. Bəli, düz eşitdiniz, Mir Yusifin qisası. Müsahibimiz Laçın rayon Fərraş kənd sakini Novruzov İbrahim Məlikoğludur. Rəhmətli Mir Yusifin doğma əmsi oğlu. Xoş gəlmişsiniz. Sağ olun. Mir Yusifin qisası. Bəli. O, hansı ki o dövrdə Qarabağda hər kəsin dillərinin əzbərinə çevrilmişdi Mir Yusifin qisası, hansı ki Mir Yusif Qarabağda adla qoçaqlığına, yiğidliyinə görə sayılıb seçilən Qarabağlılardan biriydi. Biriydi, həm də şifrəsinə görə, bəli. Qonaqpərvər. Hadisə necə oldu? Harda baş verdi? Elə oldu ki, Xalit müəllim, 1988-ci ilin fevral ayının 12-sinin günü biz eşitdik ki, Azərbaycan Respublikasının Xan kəndində o vaxt Ruslar adını dəyişib Stepanyan adına Stepanagerti şəhəri gedirdi. Orada nümayiş başlandı. Bu milli azlıq Azərbaycanda yaşayan, köçülmüş o ətraf-qıraq dövlətlərdən milliyyətçə erməni olanlar nümayişə başlayırlar. O vaxtı həm də əsası bizim dildən sonra Rusiya, Moskva, Rusçan deyilirdi həm də demonstrasiya deyirdilər, səhv eləmirəmsə, belə. Bizim Laçın rayonu Fərraş kəndi Xan kəndinə Laçın rayonun ən yaxın kəndlərindən biridir. Demək olar ki, səhər-səhər deməli, karvan yolumuz, neçə Laçın rayonu köhnə harsamlı dərəsi deyərdilər, bir neçə kəndlərin demək olar ki, karvan yolu bizim kənddən keçərdi, Laçın rayonu Fərraş kəndindən. Yəni Xankəndi istiqamətində? Xankəndi istiqamətində gəlirdik,
deməli Novlu Bulaq deyirlər, qəbiri gəldik, üşmüq, xərtədə üşdüq deyilir, onun böyründən aşırdıq, gəlirdi, düşürdük Ballıca kəndinə, Aslan bəyin əsas yurdu olub ora, Xanşuniskinin atası Aslan bəyin yurdu yuvası, orada onun bütün varı devləti orada olub, baxmayaraq ermənilər o devirdə yandırıblar. Oradan da gəlirdik bizim Azərbaycanlar yaşayan Meşəli kəndinə, bir yol düşürdü ora, Qaragəl kəndi vardı, o da bir Azərbaycanlar kəndi idi. Orada düşürdüm, Qayabaşı kəndi idi, ermənilər yaşayırdı, həmən o köçülmüş, gəlib orada məskunlaşdırılmış. Sonradan məskunlaşdırılmış ermənilər. Bəli, oradan da Balıcadan düşürdüm, gedirdim, Xankəndi lap yaxın, yəni pazarlığa da gedib gəlinirdi. Ora bizim üçün əlverişli idi, çox yaxın idi. Oradan Ağdama, ondan sonra qışlağa heyvanlar gedirdi yaylaqdan. Belə-belə, axır ki, el oldu ki, Mürüsuf, Orucov Mürüsuf Kərimoğlu ümumiyyətlə süfrəsi qonaqlı olduğuna görə çox məşhur idi. Mürüsuf qorxu ülkü bilən adam deyildi, həm də çox dostbazıdır. Ermənilər ümumiyyətlə onu həmişə sayırdı. Mürüsuf olduğu kətdə, Daşbulaq kəndində, Qayabaşda, ermənilər deyirdi, mənim çox yoldaşlığım olur, Mürüsufla nə oluyuq biz. Mürüsuf gedə evə, aparırdı evlərinə ondan sonra, nə bilim, hörmət eləyirdilər, plan, bəşməkən, belə-belə yanı ehtiyatla yanaşırdılar Mürüsufa. El oldu ki, Meşəli kəndində bu ermənilər bu münaqişəni başlattı, Hayistan Qarabağ deyirdilər, nümayişin sonu gəldi, elə bağlandı. Azərbaycanla Qarabağla 1988-ci ilin deməli fevral ayının 12-sində başladı prosesdə. 89-cu ildə ermənilər 89-cu ildə gəlib Meşəldə o Azərbaycan kəndlərinin ətrafında kəndimizdə aşağı orada Arı Gölü deyilən yer vardı. Qıraqdan ermənilərindi. Oradan gətmişlər, nə bilim, saqqalı ermənilər, ekstremistlər deyirdilər ki, gəlib aranı qarışdırar, nə bilim, itələşmə, ziddiyyət yarada belə-belə. Gəlib orada göldə çimişmək, ondan sonra yeyib şimək, plan bəşməkən, belə-belə. Mürüsuf da onu bilmişdi, demişdi ki, burada nə siz axtarırsınız, ondan sonra bura nədir, sizin Badara kəndi var, o həmin ermənilər Badaradan, Daşbulaqdan olmuşdu. Orada bir neçə adamlar olublar, gedin kəndinizin, yaşadığınız, məskunlaşdırılmış kəndinizin ətrafında qulaqlardan, onlar da əmbiyyə nəyisə orada qarşı durma yaranmışdı. Xəbər verirlər əsgərin polu şöbəsinə, o var ki, o nədir, Xocalıdan qabağa olan əsgərin rayonu gedir. Haradasa 12-yə yaxın polis işçiləri gəlir, orada mühasiriyə sarılırlar. Mürsulun da yanında öz operisi əmoğlu baxşeyiş olur. Mürsulu Agurjeniya alanda mühasiriyə sarılırlar. Mürsula polis işçiləri şöbəsinin Ağacanyan rəisidir. Bu vaxt hamı bir-birini tanıyırdı da. Onun rəhbərliyi altında 12 polis işçisi gəlirlər. Bunun Mürsulun gördüyü Ağacanyan olur. Rəis, Qərib adında bir erməni vardı. Ondan başqa o birləri, digərləri. O birisi olanlardan Mürsulun xəbəri olmuyor. Mürsul da bunlara deyir ki, tərk silah olun. Belə-belə bura Azərbaycan torpağıdır, burada siz niyə at oynada bilərsiniz, niyə at oynatmalısınız, belə-belə. Oradan arxada Mürüsubu saxlarətən atmışlar, gəlib bu Ağciyərdən buradan çıxmışdı, buradan. Səhv eləmirəmsə, sol tərəfdən Ağciyərdən çıxmışdı, amma 89-cu ilin Avqust ayının 4-cü günü baş verir. Avqust ayının 4-cü. Avqust ayının 4-cü günü. Yəni proseslər Qarabağda təzə başlayır. Başlamışdı. Ekstremistlər başlayırdılar gərginlik yaratmağa. Gərginlik yaratmağa at oynadırdılar. Qarabağ Azərbaycan deyil, Qarabağ Ermənistanınkidir, bizimkidir, ermənilər deyil. Bu hadisə baş verəndən sonra İbrahim bəy Mirisov rəhmətliyi götürmüşdülər. Sağ qalmışdı. Nəfər olmuşdu. Oradan həmin vaxtı deməli, o həmən Nurəddindən olan, bunlar da bu deməli çox da yaxın yox, Meşə tərəfdə, Qaragəl tərəfdən görmüşlər ki, Mürsul mühasiriyə alınıbdır. Oradan bəlkə də güllə assaydılar, bir neçə güllə ilə o apara bilməzlər. Mürsulu qoyurlar, baxşeyişlə birlikdə əmsoğlu, Boğaz maşına, gəldikləri maşınlara. Oradan götürüb gəlirlər, Mürsul, baxşeyiş deyir ki, Mürsul, Qurbaşqan qanlı deyəsən,
Hə, belə-belə, yəni sərbəst danışa-danışa gediblər, aparıblar, gediblər düz əsgərənə. Orada istəyiblər ki, otluyələr ikisində. Sonra ermənilər imkan verməyib, orada Mirusovu hamı tanıyırdı. Sonra bir istəyiblər ki, gətirib əsgərənə keçirələr Qarağacı qabristanlığında Ağdama. Sonra elə oldular ki, elə oldu ki, bizim də heç xəbərimiz yox. Biz də gəlib xəbər çatıbdı, xəbər verirlər ki, ermənilər gəlib oraya, belə olan bəş məkan qarşı durmağa. Biz də cəmaat hamı çıxdıq o həmən qəbri gəldikdə, aşıb gəlibdə, almış olu meşələri. Bizim bu işdən xəbərimiz yox. Hə, Mirusovun aparılmasına. Sonradan biz bildik də... Harada siz Mirusovun dünyasını dəyişmişdi bu? Aldığı güllədən sonra? Həmən aldığı ermənilər polis tərəflərindən aldığı güllənin təsirindən həmən əsgərlərlə götürüb gətmişlər Xan kəndindəki böyük balansiya, oğlu balansiya deyirlər. Həmin xəstəxanada yarmışdılar. Oradan da bizim Uşşada, bizim kənddən olanlar vardı. Orada yaşayanlar, biz bilmirik, bu hadisədən xəbərimiz yoxdur. Biz ancaq meşələri, oraları ki, ermənilər orada olar, gələr, ondan sonra nə bilim, nəşə bir hadisə törədər belə. Oradan Uşşada yaşayan, bizim kənddən olan, əslən Fərraşdan olan Bəyməmməd müəllim dayıoğlu, belə xala uşağı idi Mirusovla o. Ondan sonra bizim kənddə yaşayan Oxtay orada yaşayırdı, həmin Oxtay. Hə, oradan bir neçəsi, bir də Əliş vardı. Yenə bizim Əfət kişi, Əfət həminin oğluydu. Onlar gəlirlər, çıxırlar həmin Xan kəndinə orada maşınla. Cadı Mirusovun meydin götürəndə içəridə yuxarıdan, ikinci mərtəbədən qaynar su tökürlər. Ermənilər. Ermənilər tökürlər. Haqçilər, xəstəxanada olanlar, nə bilim, kişilər, uşaqlar ki, musiqi qoyub rəqs edirlər ki, Azərbaycanın kör olsun öldürmüşü, bu belə erməndi də, vəhşi vandı, nədir, vandallar deyək də, vəhşiləşmiş ermənilər. Hə, orada çox çətinliklə həmən bizim kənd adamları cənazəni götürüb Bəyməmməd müəllim, Oxtay, Əliş, Allah hamısına rəhmət eləsin. Allah rəhmət eləsin. Hə, orada rəis oluqdu, əslanlaşılın, səhv eləmirəmsə, Ələmdar oğlu qoyub, dəyək yadımda dəyək. O da gəlib müşahidə edib, onun da başına pul qoymuşmuşlar ki, ermənilər bunu nəsə götürək. Qətlə yetirsinlər. O da müşahidə edibdi, yəni gün təhlükəsizlik barədə silahlı qulanır. Oradan Mirusovun cənazəsini götürmüşlər, elə çox pis, ağır vəziyyətinə gətirib çıxarmışlar. Biz xəbər gəldi ki, bəs Mirusov, bu ilə hadisə olur Mirusov, atıqlar, gətdilər, çıxartdılar. Şuşa cəmaatı çox gəldi, o vaxtı Cəfərov Vaqif icra başçısıydı, atası gəldi, özü, bütün Şuşa cəmaatının 90% gəlmiş. İnan ki, bizim kənddə də sənə deyim ki, vertolyot hava ilə maşınları saxlamağa kənddə yer yoxdur. Atamgilin qapısında, həyətində mağar qurdu, oradan deməli, 5-ci günü gətirmişlər. Gecə də dəfn eləmədik. Sənsi dəfn eləmədik. Hə, zaten avqust ayının 6-sının günü Mirusov dəfn elədi. Bizim Laçın rayonunun Fərraş kəndində, indi qəbri də oradadır, hava hazırda. Telefondadır şəkili, çəkmişi orada şəkilin, başdaşın ermənilər. Yenə sındırıblar yani. Sındırıblar, başdaşını açırlar, ama o əvqustu şəkili bilinmir. Ancaq oturulu şəkili ilə orada gördüm, mən orada çox şəkil çəkmişim. Kildi mən gedirəm. Prezidentimiz də sağ olsun, zadı bu arıçılığa xüsusi diqqət ayırır. Bilmiyorum, kənd təsərrüfatı ilə. İnkişafına, məhsuldarının çox olmasına görə biz portalla gedirik, kildiyi getdik, ziyarət edirik. Allah şəhidlərimizə rəhmət eləsin. Yəni onları canı, qanı bahasına torpaqlarımız 30 il məsafədən baxdığımızı işğaldan azad eləyiblər. İbrahim bəy, bu dəfindən sonra bizdə olan məlumata görə qərara gəlir ki, Mirusovun qisası alınmalıdır. Bəli, qısa bir müddətdə Allah rəhmət eləsin keçənlər. Yəni burada da əsas nüans odur ki, 40-ına qədər, 40 gününə qədər Mirusovun qisası alınmalıdır. Bəli, Mirusovun... Bundan danışaq zəhmət olmasa. Deməli, Mirusovun ən yaxın dostu Əhmədavarda olurdu, Tapdıqda. Əslən o da Laçınlı idi, Tapdığın da çox böyük hürməti vardı, böyük iyid adamdı, sayılan adamdı. Yəni onlar, o, bilirsən, bu köşkünlük həyatında insanlar xeyirdə, şərdə
digər şəhərdə görüşəndə qucaqlaşıb öpüşürdülər. Amma o vaxtı Mirusovla Tapdıq dayı öpüşür, görüşürdü. Mən də cavan vaxtımdı. Çox gəlirdi Əhməd Avara Tapdıq dayı gələ. Tapdıq dayı gəlirdi Mirusov gələ çox. Yaxşı qəhqəhəli gülüşləri vardı, zarafətləri vardı. Allah rəhmət eləsin. Allah hamısına rəhmət eləsin. Yəni, qardaş heylə olmaz. Mən heylə nəzərimdə, qəlbimdə heylə qalıb. Hə, bir-birindən öpüşüb, görüşürlər, bir-biri sıxırdılar belə. Hə, gecdə ayrılırdılar bir-birindən, otururdular, söhbət. İkisi də yeyib içəndi, yaxşı yeyib içəndilər. Elə oldu ki, Tapdıq dayı atam, Noruz Məli, bir də əmsi oğlu Səfər Ağa atamın, o bir əmi oğlu Əli var, Əli, Müştəl dayının oğlu. Dörd nəfər yəni? Dörd nəfər, bəli. Qərara gəldilər ki, gəldi ki, yedisinə qədər Mürsubun qısası alınmalı. Elə oldu ki, o qədər qonaq gəldi. O vaxtda Urusun komendası adı idi, yəni çətin idi. Hərəkət məhdud idi, bəli. Bəli, hərəkət eləmək çox çətindir, məhdud idi. Bizim rəhbərlik tərəfindən oraya ezam olunan devlət adamları deyirdilər ki, məsələn, bizdə hələ imkan yoxdur. İş görsəniz də, tutulsanız, ələ keçsəniz, bizim gücümüz çatmayacaq. Çünki Urusun nəzarətindədir. Bax, belə... Həmən dövrdə yəni. Həmən dövrdə, bəli. Elə oldu ki, elə bilirəm, heç bir həftə çəkmədi. Qısa bir müddətdə Tapdıq dayı, atam, Əli, bir də Səfəral dayı, atamın əmsi oldu. Hə, onlar silah zat oradan-buradan tapdılar, kömladılar. O vaxt silahlar hamısı yığılmışdı. Erməniləri, Ruslar Moskva silahlandırırdı. Azərbaycan tərəfi silah yox idi. Alırdı. Alırdı. Hə, tapdılar. Onlar yola düşürlər, gəldilər, qəbri gəldikdən aşırlar bəlirə. Məsələn, bir neçə dəfə olmuşdu bəzi yoldaşlar. Məsələn, atam belə məsləhət gördü ki, elə bir adam biz bu qisasda qisas almalıyıq ki, o qoca qarı haqçıydı, qadındı, qoca erməndi, bunun nə aidiyyəti var ki? Bəli, onların da salif seçilən adamını öldürməliyik. Bəli, yani. Elə bir adam seçməliyik, elə bir adamı nəzarətdə saxlamalıyıq ki, hə, o ermənilərin içində sayılanlardan biri olur. Hə, elə oldu ki, heylə izlənildi bir neçə günə. Onlar çöllükdə qaldılar, atam gir, Tapdıq dayı gir. Hə, atam Tapdıq, orasını da deyim, çox cüssəli adamdı, çox belə canlıydı, hə, canlı adamdı. Atam dedi ki, Tapdıq, sən ağır adamsan, gət, sən getmə. Sən biz koldan kola sığınacaq da, Urusun çətin vaxtı idi. İndi o vaxt fikirləşəndə adam, büyün şükür, Azərbaycan müstəqildi. Çətin idi. Yəni, Urusun əlinə keçdin, getdin da, sənin damına düşmağa tutulan adamın xeyri yox. Heç mümkün də deyirdi ki, oradan qutarsın. Qutarsın, bəli. Dedi ki, sən ağır adamsan, canlı adamsan, getmə. Tapdıq dayı dedi ki, Məlik dayı, ölsəm də qoy. Mirusovun yolunda ölüm. Hə, Mirusovun yolunda ölüm dedi. Görürsünüz ki, çox yaxşı dost duymuşlar da. Çox yaxın dost olublar. Mən yan deyərəm ki, dostluq oydu, dost onlar idi. Dost mən Mirusovla Tapdığı gördüm. Hə, getdilər, onlar da elə bir adamı atdılar ki... Kim idi? Bu öldürdükləri erməni kim idi? Nə işə baxırdı? Harada yaşayırdı? Badara'da yaşayan, Əsiyan Aranın Badara kəndində yaşayan. Özündən çox razı olan, həmən o Livanla digər erməni yaşayan devlətlərdən gətirib, o ekstremistlər, o saqqallara yönəldən, onlara rəhbərlik edən, dəstək verən Urben adında bir erməni idi, cavan adamdı, o da ermənilərin içində saylandı. Hə, onun həmən qısası, Mirusovun qısasına görə onu atdılar, atmışlar. Hə, Mirusova da harada güllə dəymişdi. Atam elə oradan gülləni atmışdı ki, bilinsin ki, yəni bu həmən Mirusovun qisasına görədir. Rəhməti Məlik dayı elə həmən yerdən vurub ki, o bilinsin ki, bu Mirusovun qisasıdır. Mirusovun qisasıdır. Həmin onlar da ermənilərdə gəlib aparmışlar. Onlar atdığı yerin lap yaxında Rus əskərləri BMT ilə dayanmışlar. BMP. Hə, BMP ilə dayanmışmışlar. Orada da erməni açıq-açıq müdafiə edirdi Moskva, Rusiya, Qarbaçovların dəstəsi. Hə, oradan da ermənini onlar da hiddətlənmişdi ki, axı Mirusovu niyə bunlar atıb, əskərin polis işçiləri, o birisi, üç gün o kətləri hərləmişlər cəsədin, cənazəsi, ermənilər. Kətləri xan kəndinə gətirmişlər, üç gün, dörd gündən sonra onu
dəfn eləmişlər. Sonra onların atları vardı, başqa bir yoldaşı da vardı onun yanında, elə bilirəm qaynı olubdu, cavan bir dəqə, o da Atamgil atmışdı, kol düşmüşdü, koldan nəsə o salamat aradan çıxmışdı, yanlarında da bir çubuq olmuşdu, çubuş olmuşdu, atları gətirmişlər. Elə oldu ki, atam dedi ki, bu atların izin itirmək lazımdır, Rus elə olan... Yəni axtarırdılar deyə ki, bu atları tapsalar biləcəklər kim öldürürdü. İzi ilə, bəli, izi ilə gəlib tapacaqlar. Onda elə bir vaxtdır ki, bilinsəydi, o bizim həmən 4 nəfərin bütün nəsil nəcabatını Rus məhv eləyərdi, işgəncə verərdi, cəza verərdi, ondan sonra cəziyə məhkum eləyərdi, belə idi. Məsələn, atam həmin onda çınağı, bu sol çınağı sınmışdı. Onda heç onu mən deyim ki, anama da bildirmədi ki, bu hadisə ilə bağlı bu qisas əməliyyatında atamın cinasını verə belə dedi ki, yəni qadındır, dilindən çıxar, o birisinə deyər, o birisi ondan söhbət açılar. Açılar, Uruz bilər, Xan kəndində komitə yaratmışlar, nə bilim, Voruzqisi, planı, bəş məkanı da Uruzun üstündə, erməninin üstündə Uruz nanə kimi yarpağı əsirdi ki, necə ki, nə bilim, əzir. Nəzarət güclü idi yəni. Güclü idi, bəli. Heç anama da bildirmədi. Bizim ev iki mərtəbəli idi. Belə dedi ki, gecə çölə çıxan vaxtı havasını dəyişməyə piləkənlə yıxdı. Hündür piləkəndi bizdə, iki mərtəbəli idi ev. Sonra getdim mən qavozun şofer işləyirdim, qəzəluş maşın vardı. Getdim Artuşlu'dan Əmirxan var, Yusuf dayının qardaşı. O dedilər ki, sınıqçıdır, sınığı biləndi. Kişi də çox ağrıyırdı, çox da sümük buradan sınıqdı, aralanıb təmiz. Orada atla gələn vaxt, həmən atlarla, qaranlıq deyilən yer var. Orada axşama düşanda gün görməz deyirlər. Bir qayadan atın üstündə uçuranıb düşmüşdülər, həmən zaman onun çiyini sınmışdı, bəli. Gətirdim Əmirxanı, həmin Əmirxan kişinin qırınan zadına, həmən çiyinin bu sümüyü, onu sarıdı, zamaq qoydu. Heç o da deməli baş-başa gəlməmişdi, atam da artıq yaşlı idi, belə tutmuşdu, üstü zamaq tutmuşdu. Məsələn, indi bu qol şarqulu qalmalı idi, amma atam o həmən cinanın sındığına görə qolu bu qədər qalmırdı. Elə heylə də dünyasını dəyişdi, getdi. İbrahim bəy, Məlik, yəni rəhmətli atanızın Məlik kişinin neçə yaşı vardı bu qisas alanda? Haradasa 69 yaşı vardı. 69 yaşı vardı. Cəsarət adamlarımışlar. Bəli, bəli. Atam çox sərrast gülləçi idi. Atası xanalı gülləçili ilə, dəvirçili ilə bir də şöhrəsi qonaqlı olduğuna görə məşhur adalıqdı, qoşun başçısı olubdu o vaxtı. Bundan sonra siz bir, belə deyək, Mir Yusufun yaxınları olaraq bir rahatçılıq tapdınız mı ki, yəni Mir Yusufun qisası alındı? Bəli, çox rahatlaşdıq. Çox rahatlaşdıq ki, artıq biz Mir Yusufun qanı yerdə qalmadı. Ondan sonra, bax, məsələn, Şuşada onun adını bilmirəm, Vayinkamat vardı, komissar. Atama xəbər göndərmişdi, da iş açıldı sonradan ki, Məlik kişi qəddimiz əyilmişdi, indi bu qisas əməliyyatından sonra qəddimiz düzəldi. Bax, onu o vaxtı elə demişdi Şuşanın Vayinkamatı. Bir neçə adamla, hamı da bilinəndən sonra atama çox alqışlar, atama çox istəyik, ondan sonra atam hörmət artdı yəni. Çox, çox. Bəzi adamlar vardı, deyirdi ki, biz onda şəxsən bir mən deyirdim ki, bilsəm ki, onu kim atı, onun ayağından yalayaran başına qədər o Mir Yusufun qanını alıb. Bilmirik. Biz də bilmirik. Yəni, Rus bilməsin, biz də uzaq.